Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Heç manafla duet oxumaram. Manaf neyime lazımdır? Manafla tanınmamışam ki. Oxusam 20 il əvvəl oxuyardım. Onu çok istəyirəm, özü də bilir. Bir dəfə mənə 5000 lazım idi, istədim, vermədi. Kimsə istəsə bəlkə verər, amma mənə yox. Yeni Sabah az xəbər verir ki, bu sözləri müğənni Mənzurə Musayeva Xəbərətər proqramında deyib. O müğənni Manaf Ağayevlə duet oxumaq istəyib, istəmədiyi haqda suala əsəbləşib. Mənzurə bildirib ki, heç vaxt həmkarı ilə birlikdə oxumağı düşünmür. İfacı daha sonra bir müddət əvvəl dediyi duet oxuyanlar sevgili oğlu sözlərinə münasibət bildirib.